Burada mənim əsəblərimi korlamaq. Akrebe kulak hasta. Atacağım axı ürəyim, normal səninlə söhbət edirəm. Niyə Sen ne məs? köylədirsən? Cəzadan oynayıp ton battığım günlə yadından çıxıb Mən deyirsən. söyləməmişəm səni. Sen ben ton batmışsan sen ben Ton yarram. batmamışam, başqa şey Yalancı etdirməmişəm. söyüm indi, göstər neynəmişsən. Genel Sən mi ha? bildin mi? İndi cəzada da orada pis nə var ki? Elə bir Ben bu qabağında mənə başın borcu borcu çağırın. danışma, lezzet eləmirmə. Boz boz sən Ha. adamıma görə dəyişirəm mən. Layiq olan sözlər deyim də. Pis söz demədim ki sənə. Ne dedim ki layık olan? Ben sen layık olduğun sözler Mən dedim. sən söyledim təqdirləmədim Emre. ki burada. Söyledim təqdirləmədim ki səni. Niye de bilmezsen axı? Niye Ya bozu edeyim bozu ki? danışma mənimle. Mən danışıq tərzim budur. Mən sənə boz Danışıq danışmıram. tərzim budur. Sənle böyle danışanla dedi danışmasın. Da var. Vəkil ki Bu haber kadar koşul adam sana oldu. ne olabilir ki? Ne Bana ne olabilir ki?